Xəbər verdiyimiz kimi, müğənni Zemfira İbrahimovanın anası COVID-19 xəstəliyindən dünyasını dəyişib. Müğənni Zemfira İbrahimovanın bir müddət öncə anasından 7 mərasimi çıxmadan toyda oxuması gündəmə çevrilmişdi. Amma müğənni bu xəbəri təkzib etmişdi. Ötən gün Xəzər televiziyasında yayımlanan verilişdə Zemfira İbrahimova anasının 7 mərasimi çıxmadan toyda oxuduğunu etiraf edib. Sözü gedən video görüntünü sizlərə təqdim edirik. Səhv etmirəmsə 7-si çıxmamış dedilər. Sənin bir toyda Moskvada səhv etmirəmsə ifa görüntülərini o bu vaxtlar idi yoxsa keçmir adətən? Yox, mən istəyirəm elə sizinə yaxşı ki bu mövzuya toxundunuz. Demək ki bir qısa hekayə danışım. Mən 8 ay öncə bir insan da təbii ki ailəsinə, övladına toy eləyir və məni bilirsiniz ki mən müğənniyəm. Və məni toyuna dəvət edir və mənə beh verir bu insan. Mənə kiçik hekayə danışdı. Mənim anam hardasa 3-4 gün idi rəhmətə getmişdi. Zəng elədi ki, qızım, mən anamı 16 yaşında itirmişəm və atamın nə dirisini, nə ölüsünü tapa bilmirəm hələ də. Bugünə kimi 38 ildə axtarıram. Və mənim öz toyum olmayıb. Mən övladım üçün əhd eləmişəm. Və mən istəyirəm ki, sən necə lazımdırsa bizim məclisdə iştirak eləyəsin. Mən biləm sənin yükün ağırdır. Dərdin ağırdı və mən Allahım şahiddir ki, Layla xanım, mən o toyu necə idarə eləmişəm, onu bir tək Allahım bilə bilər. Yəni, mənim sənətim müğənnidir və mən musiqi ilə məşğulam və mən heç vaxt mənim anam bilə. Əgər sağ olsaydı, əgər nəsə olsaydı, anam belə istəməzdi mən bu qədər üzülməyimi. Əslində, mən onu deyəcəkdim. Anaların adətən bir şey olarsa ağlama deməyi, işini yarımçıq qoymaz, işini yarımçıq saxlama deməyi. Amma görürsən ki... Belə məqamlar var ki, Lalə xanım, ondan keçmək olmur həqiqətən. Mən o ananın qarşısında, yəni mən özüm də bir anayam və o ananın göz yaşları ilə mənə söyləməyi ki, mən öz atamım belə... Sən yenə də deyir, xoşbəxt insansan ki, sən anabı öz çiyinlərində aparmışsan, mən atamı belə tapa bilmirəm və mən əhd eləmişəm, mənim balam öz toyum da olmadı, dedi və mən o toyda iştirak elədim.